Çox zaman istər sosial şəbəkələrdə, istər çayxanalarda, istərsə dost tanışla söhbət zamanı belə bir fikir səslənir ki, Azərbaycanda biznes aparmaq çox çətindir. Azərbaycanda biznesə imkan yoxdur. Azərbaycanda və s. və s. və s. Belə bir fikir formalaşır ki, dünyanın bütün ölkələrində biznes asandır. Məsələn, Almaniyada biznes asandır, məsələn, İtaliyada biznes asandır, Amerikada biznes asandır. Digər Azərbaycanda biznes çətindir. Güya ki, Azərbaycanda biznes apara bilən adam dünyanın istənilən ölkəsində biznes apara bilər. Mən hesab edirəm ki, bu ağ yalandır. Və mən düşünürəm ki, Azərbaycan hal-hazırda biznes aparmaq üçün ən mükəmməl ölkələrdən biridir. Siz YouTube-a baxırsınız. Mən ASTV-də işləmirəm. İnanın ki, yaxın 10 illikdə məmur olmaq haqqında da düşünmürəm. Siz niyə yaxın 10 gün, 10 illik dediyim? Yəni insan həyatı bilmək olmur da. Ümumiyyətlə 10 il yaşayıb yaşayamayacağımızı da bilmirik. Ancaq mən sizə əmin eləyirəm. Azərbaycan biznes qurmaq üçün ən mükəmməl ölkələrdən biridir. Nəyə görə? Birincisi ona görə ki, Azərbaycan yeni iqtisadiyyatı, belə deyək də, bazar iqtisadiyyatına yeni keçibdir. Və Azərbaycanda biznesin strukturu, belə deyək də, biznes qurma sənəti hələ yeni-yeni formalaşır. Bu da öz-özlüyündə ölkəmizdə rəqabət mühitinin daha sadə olduğunu göstərir. Düşünün, təxminən bir il bundan əvvəl Azərbaycanda demək olar ki, 30 mağazaya sahib olan bir pərakəndəçi yox idi. Təsəvvür edin, görün bazar nə qədər boş idi. Və birdən-birə Azərbaycanda şəbəkələr formalaşdı. Şərti Araz marketlər, şərti Bolmartlar, şərti digərləri və onlar öz mağazalarını genişləndirməyə başladılar. Sonradan bir etap gəldi, bir mərhələ gəldi. Yenə də ucuz segmentdə, məsələn, Obamarket, Sərfəli Market birdən-birə açılmağa başladı. Təsəvvür edin ki, biz o ölkədə yaşayırıq ki, bir ilin ərzində hansısa bir şirkətlər 100 mağaza aça bilirlər. Sizi əmin edirəm. İstər İngiltərəsi, istər Almaniyası, istər hətta Rusiyanın özü belə bu günlərim ciddi rəqabət bazarlarıdır və orada birdən-birə hansısa bir böyük iş qurmaq və yaxud ümumiyyətlə nəinki böyük iş, ümumiyyətlə Amerikada və yaxud Almaniyada biznes qurmaq demək olar ki, mümkün deyil. Söhbət ciddi biznesdən gedir. Ancaq Azərbaycanda bazar boşdur. Bu ölkədə normal statistik adam demək olar ki, istənilən sahədə biznes qura bilər. Yetər ki, o insan işləmək istəsin, yetər ki, o insan tənbəl olmasın, dolayı yolla işləmək istəsin, yetər ki, o insan bazı biliklərə sahib olsun, yetər ki, o insan özünə inansın, pozitiv olsun və gələcəyin daha müsbət olduğuna şübhə etmədən hərəkət etsin. Yadıma gəlir, 2014-cü ilin o məlum hadisələrindən sonra, devalvasiyadan sonra bizim hamımızın əlimiz, qolumuz boşaldı. Hətta bəzi dostlar deyirlərdi ki, Azərbaycan ümumiyyətlə olmayacaq. Bakıda evlərin qiyməti su qiymətinə olacaq. Səbəb odur ki, güya ki, bütün camaat Bakıdan rayonlara köçəcək və s. və s. və s. Nə oldu? Əmin olun, heç kim heç ara köçəsi deyil. Əmin olun, dollar qalxsa da, dollar ensə də, biznes və ya biznesmen öz işini aparacaq. Sadəcə olaraq o insanlar ki, panikaya düşürlər, o insanlar ki, nədənsə çəkinirlər, əlbəttə böhran dövrlərində onlar daha da geriyə gedəcəklər. Dolayı yolla mən hesab edirəm ki, bugün Azərbaycanda biznes etmək üçün çox mükəmməl imkanlar var. İkinci bir amil sizə deyim. Əgər 2010-2014-cü illərdə ölkəmizdə iqtisadi vəziyyət indikindən daha yaxşı idisə də, o dövrlərdə istər vergi strukturunun, istər gömrük strukturunun, istər bəzi dövlət xidmətlərinin yoxlamalarının səviyyəsi elə etapda idi ki, o zaman hamı sahibkardan pul almaq istəyirdi, hamı sahibkarı sıxmaq istəyirdi və s. Bugün bu istiqamətdə də ciddi yeniliklər var. Əmin eləyirəm sizi. Bu yenilikləri görməmək sadəcə, mən bilmirəm, sadəcə ancaq neqativi görmək istəyidi. Bu günlərim ölkəmizdə sözün tam mənasında sahibkara olan hörmət gündən günə artır. Mən bunu
vergi işçiləriyle danışa-danışa hiss edirəm. Məsələn, bizim əsas biznes istiqamətimiz regionlarda olduğu üçün mən regional vergi idarələrində çoxlu görüşlər keçirirəm. Və mənim yadıma gəlir ki, 2013-cü ildə o vergi idarələrində mənimlə danışılacaq ton hara? 2015-2016-cı ildə mənimlə danışılacaq ton hara? 2012-ci ildə, 2013-cü ildə vergi işçisinin sahibkara sıxma tərzi hara? 2015-2016-da, 2017-də vergi işçisinin sahibkara empati hissara? Bu günlərim dövlət orqanları sahibkarı başa düşməyə çalışırlar. Bu, bir daha sübut edir ki, Azərbaycanda biznes qurmağın əsl vaxtıdır. Və belə bir fikir formalaşa bilər ki, ölkədə vəziyyət pisdir. Ölkədə vəziyyətin pis olması heç bir şəkildə, ümumiyyətlə, birincisi bir böyük sualdır. Ölkədə vəziyyət pisdirmi? Həqiqətən ciddi bir sualdır. Deyək ki, ölkədə vəziyyət pisdir. Okey. Ölkədə vəziyyət pisdirsə, bu o demək deyil ki, ölkə sakinləri yaşamırlar. Bu o demək deyil ki, insanlara mebel lazım deyil. Bu o demək deyil ki, insanlar supermarketə getmirlər. Bu o demək deyil ki, ata öz qızını ərə verməyəcək. Ata öz oğluna toy etməyəcək. Hətta bu o demək deyil ki, insanlar restoranlara getməyəcəklər. Diqqət yetirsəniz, restoran, əyləncə, xidmət sektoru ümumiyyətlə partlayış səviyyəsindədir. Bugün Azərbaycanda internetdə istənilən sahə minimum ildə 30-40%-lıq artım verir. Təsəvvür edirsiniz, heç nə etməsən, deyansan, gələn il sənin satışın 30% artacaq. Heç nə etməsən, biraz yəni çobud dedim də, öz işini düzgün görsən, internetdə biznes qursan, sənin satışın gələn il 30% artacaq. Çünki bazar özü səni inkişafa meyil edir, inkişafa aparır. Digər bir tərəfdən, bir şad xəbər verim də, istənilən pis vaxtın sonu, bilirsiniz nə olur? Yaxşı vaxtlar gəlir. Və dünyada, ümumdaxili məhsulun 5 il stabil olaraq aşağı düşdüyü ölkə sayını çıxartsanız, görəcəksiniz ki, son dərəcə az ölkə sayı stabil geriləmə ilə işləyir. Ümumiyyətlə, praktikada belə bir şey, yoxdur belə bir şey. Stabil geriləmə dünyada yoxdur. O iqtisadiyyatlar ki, geriləyirlər, bir ildən sonra inkişaf edirlər. Dolayısıyla istənilən qaranlıq, zülmət, gecənin sonu işıqlı sabahdır. Biz gecə işləməliyik ki, sabahımız daha işıqlı olsun. İnanın mənə, sabah açılanda biz də gecə yatsaq, sabahı bizdən tez görəcəklər. Və bu günlərim o biznesmenlər ki, çalışırlar, o menecerlər ki, o bizneslərdə inkişaf edirlər, o insanlar ki, böhrana baxmadan nəsə edirlər, inanın ki, onlar gələcəyini daha güclü quracaq və böhran qutaranda birinci yerdə onlar olacaqlar. Əmin olun, Azərbaycandan qaçmaq yox, Azərbaycanı körləyən insanları qaçırmaq lazımdır. Bunu biz sahibkarlar eləməliyik. Bunu sistemli biznesmenlər etməlidir. Mən düşünürəm ki, Azərbaycan biznes etmək üçün son dərəcə mümkün ölkədir və Azərbaycanda biznes etmək olar. Başqa adamlara fikirləşməyin. Durun, iş görün.